Sənin qurdun var. Ona görə də dişlərini qıcıyırsan, nəfəsindən pis qoxu gəlir, əsəbi olursan, iştahsız olursan. Bu əlamətlər qurdunun olduğunu göstərən əlamətlərdir. Son zamanlar uşaqlarda da, böyüklərdə də geniş yayılıb. Dərmansız qurd və parazitə son qoya bilərsən. Necə? Ekrandakı ürək qızart izah eləyim. Yaxınlaş aptekə. Parazik çay al. Deməli parazik çay ta xalq təbabətindən, ata-babalarımızdan bizə miras qalan 9 bitkini özündə cəmləyir. İçdiyin zaman bağırsaqlardakı qurdu təmizləməklə qalmır. Bilirsiniz hə, qurdlar bağırsaqlara zərər vurur. Mikrofloranı pozur, qəbizlik, köp, sancı yaradır. Bu problemləri aradan qaldırır, mikrofloranı düzəldir. Yəni bir sözlə də həm qurdu təmizləyir, həm də qurdun bağırsaqlara vurduğu zərərləri aradan qaldırır. Ailənin bütün üzvü, uşaq, böyük, hər kəs istifadə eləyə bilər. Ölkənin bütün apteklərində var, olmasa əczaçılarımızdan xahiş eləyin, zakaz verib gətirsinlər. Bu cür faydalı videoların davamı üçün məni mütləq takip edin ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Baloğlanla hər zaman sağlam qalasınız.